Bakanla kasarayın temiz dibine çıkıp yaşarım vatana. O ne de jugule de mugule de onu ne almışsan bana. Falsa aldın zedenin çıktı. Bu ne oynadım hadi. Bu Fatih Terim hara bakır ben bilmiyorum. Hadi normal oyun çalın bir yakşı oyun çalın. Temiz maktireyim karaldı. Ardından da Fatih Terim'in tesisi. Baba ehvalımı düzelttim ben. Ayça mama. Ay bala yemeği ne oldu? Mahnı geçsin. Ay dede, bəlkə acılısan. Bala nəz, bu axşam tərəfi quzular durub anaların gözlüyünləri. Mən indi bilirəm ki, bala, onlar nələr çəkirlər. Nədə mahnı yadın? Ay nəri, yer eləyim, yemək gəldi. Tez sifrədə yer eləyim. Gəldi yemək. Kim nə yadın? Ha, nə, hələ. Nədə o, nə pişirmisən? Ay, qəşək pulum dəvləmişəm. Doğrudan, baxım. Qabuğu ver, çəkin. Baxım. Bunun içindəki nədir? Ay, nəri, boranı pulov xoşdursan da, sana boranı pulov pişirmişəm. Sən bilmirsən ki, mən boranı xoşlanmıram, boranı yemirəm. Ay, nəri, dədəy aslında boranı pulov pişirtməmişdin. Mən də bilirəm ki, sən boranı pulov xoşlayansan da, sana boranı pulov dəvləmişəm. Ver qabını çək. Az dədəm öləndə, ət yox idi cəmatın qamağına, məcbur olub boranı pulov qoymuşdur. Bir dənə bildirçin var idi, bana. O da mollağın qamağına qoymuşum, cəmatın başını anladırdı. Ay, dədə, demirsən, daşdan yumuşaq nə olsa yiyərəm. Ye da, daşdan yumuşaqdır. Ye bilə. Bu dəngə daş olsa yiyərəm, amma bu yemərəm. Ət yoxdur evdə, ət. Haradan ət alım mən? Ət var nəri? Ət pişirim sənə? Yoxdur, ət. Yox. Həbə bu gözü çıxmışım, bu əzgin sifətin qaynatası gətirib ət vermir bizə. Nəri? Bir aydı Qədir müəllim bizə bazarıq eləmir. Xavarın yoxdur sənin. Doğrudan, heç nə gətirmir. Heç nə. Kartof, soğan, ya. Heç nə. Vay, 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 vay. Qulağa, şar sifət. Qaynatın heç məlum gətirmir bura. Ay, bana. Sən o qaynaton Qədir, bizə ət, yağ, pəsoxsan gətirməyəcəkdirsə, bən niyə gedib onun qızını alırdım, hə? Elə belə az qalıb boranı pulon yiyəcəkdimsə, gedib belə az məhərrəmin qızını alardım, hə? Sən öləsən, mənim bəxtimdən belədir. Mən anadan olan günü o həkimin əlindən sürüşüb kanalizasiya düşəndə mənim bəxtim yox. Yaxşıdır, nə dədə, əsəbləşmə. Bu nə signaldır?
Kimsə gəlir. Qulaq as. Mən tək çıxa bilmərəm, sənə qorxuram. Gəlin mənə çıxa görək kimdir. Dur, dur, dur. Diyan, diyan, diyan. Gəldi. Gəldi. Az Qədir müəllim gəlib, ey gəlin. Gəlin, hə? Az qudamız gəlib də. Qudam, ay qudam. Mehriban. Gəlin, gəlin, vay. Həmişə sən gələsən, ay Qədir müəllim. Ay Nastəri bacı. Xoş gəlibsiniz. Salam, Nazəni, salam Veneci. Xoş gəlin, dönüş gəlin, qaynatınla gəlin. Qədir müəllim, bu nədir belə, nədir bu? Ha, bu nədir belə deyəndə ki, maşın alıb gətirmişəm də. Doğrudan. Çox sağ ol, çox sağ ol. Görürsən Qədir müəllim. Qədir müəllim, mənim nəslimdə nə qədər başı papaqlı kişi var ha. Hamısı sizə qurban olsun. Olsun, olsun, olsun. Çox sağ ol. Deyirəm ki, deyirəm ki. Ay, xatirə bacım. Nazənin xanım. Nazənin xanım. Qədir müəllim bizim yeməyimizi alır. İçməyimizi alır. Canım sənsin, bəni gəlmişsən, qadından eşitməsin. Day, alt pantarıma kimi alırsan. Ay. Düzdür, bir-iki naz verib böyüdü, eybi yox. Day, bundan artıq nə edəməlidir? Çox sağ olasən, Qədir müəllim. Sən bizə xəcalət versən. Ha, xəcalət olmağına xəcalətdir. Amma heç biriniz xəcalət çəkmirsiniz. Mən bu maşını qızıma almışam. Nə? Doğrudan həyata. Ay, nə yaxşı, çox sağ ol. Nədir? Nədir? Bir avur oldu da, gəlin maşın sürəcək. Doğrudan sürəcək. Qədir müəllim, yaxşı siz qızımıza maşın almışsınız ha. Bəs mənim bu oğlum neynəsin, eşşəklə gətsin? Hə, nə eşşək, ona da maşın almışam da. Doğrudan, hanım bəs, hanım? Hə, özünə, öz sürdüyüm maşını almışam, qalim vaygın almışam. Çox sağ ol, Qədir müəllim. Az hansı maşındı o, tır eləyəndə 10 litr benzin içinə, o. Qalim vaygır. Qalim vaygır, hə, Nəsərdir? Sağ ol, Qədir ata. Hə, təklikdə mənə ata deyirsən, öz olmuşsa atamın yanıma ata deyim, hə. Qədir müəllim. Nazən, Xalidə bazı. Nazənin xanım. Nazənin xanım. Deyirəm ki, Qədir müəllim o qədər atalıq eləyib ki, bu uşağa. Neynəsin, az qalıram, mən də Qədir müəllimə ata deyəm, hə. Deməlisiniz, hə. Qədir müəllim, bu maşından almışsın. Hə, fərqi nədir ki, hə? Hər ənin öz boynuna uyğun maşın olmalıdır da. Hə? Gör, nə deyirəm? Gəl bura, gəlin bir dənə ərarbat yarışın baxım, qıraqdan baxım. Qızım min, gəl oradan min. Gəl sən də min, hə, gəl bura. Otur, otur, daba yarışın.